Salam dostlar, hal-hazırda mən Iken Barbecue restoranın qabağındayım. Korea Grill deyilən bir barbecue restoranıdır. Burada restoranın özelliği odur ki, içəridə özün pişirib özün yiyirsən. Ümumiyyətlə, mən bu tür restoranlara gedirəm. Nəyə görə? Çünki Braziliya restoranı var, La Vaca deyilən. Orada məsələn, özün seçirsən yeməkləri, kebabı, steaki, hamısını özün seçirsən. Burada da, yəni bu şəhərə Irvine'a gəlmişdim. Burada uşaqlar, Azərbaycanlı dostlarım buranı məsləhət gördü. Yəni Iken Barbecue deyilən restoran var və burada özün bişirib özün yeyirsən və 17 dollar ya 19 dollara limitsiz ət yeyirsən. İndi içəri keçib baxacağam qiymətlərə və içəridə sizə içərinin hava havasını göstərəcəm. İçəri gəldikdə Koreyalıların mətbəxi çox məşhur olsa da, əsas da bunların barbeküləri çox məşhurdur. Çünki mən bildiyim qədər Asiyada ən yaxşı barbekü Koreyalılardadır. Ən yaxşı noodle deyirlər də, ərişdə kimi bir şey Çindədir. Yaponiyanın da, Yaponların da bir qəşəng yeməyi var idi. O da dəniz məhsulundan idi. O adı yazımdan çıxdı. Yəni, barbeküyə görə Asiya mətbəxində ən yaxşı Koreya mətbəxidir. Bunlar ona görə də yəqin ki, belə bir yer açıblar. Bu da yaxşı fikirdir, amma hələ bilmirəm necə olacaq. Yəni, uşaqlar tərifləyirlər, görə yiyəndən sonra biləcək yəqin ki, necədir. Yəni. Maraqlı bu ətin yağı da hara gedir burdan. Gəldi. Thank you. Geldi. Böyle kırmızı etti. Şimdi en yakışıklıdan geldi.
özü pişirir. Mən də görürüm necə pişirir lazım. Heç kimə sonra öyrətmir, buranın bir an sistemi budur yəqin ki. Yəni, heç kimə sonra öyrətmir, özün edirsən. Görəyənə, şişirə bilirəm, yandırıram, neynirəm. Çox yüklədim deyəsən birdən birə. Burada mənim gibi yüklədən yoxdur yəni. Ətrafda fikir verirəm. I did wrong. First time. Yəni bilmədim, yəni ilk dəfə olduğu üçün gələk mən az-az yükləyərdim ətləri və biçdiyicə atardım yəni. Mən onu bilmədim, onun üçün əziyyətini çəkirəm. Vulkanı da tək gətirib, gələk bıçaq da istəyərdim. Beynisi çiğ yetdi ama. Bildiğin qanlı qanlı. Bu hafta yazın yaxşıdır. Qayçı qoyublar. Əti qayçı ilə kəsəcəm. Belə. Nədir? Bunu da çiğ yiyəcəm. Az götürdüyüm yaxşı deyil, şirin də. Yəni, nə qatıblarsa şirin. Yaxşı deyil dediyim, yəni yeməyim məcburiyyətindəyəm. Almışam da. Amma şirindir. Digəri şirin deyil, dondurulmuş ətidir. Dondurulmuş ətində qaldeyindən donmuş kimi gəldi. O yaxşıdır. Açığı deyim, salatlara baxmıram heç. Əsas ətdir. Salatda hər yerdə yiyələyir. Biraz ətrafa göz gəzdirəcəm, görürüm damağı necə yiyir. Burada belə bir salat kimi bir şey var, ona batırıb yiyirlər. Ətin, ətin səsi ləzzət eləyir. Amma burada çubuqlar veriblər belə bir şey. Bunu istifadə edə bilmirəm təbii ki. Yəni, heç istifadə edəməmişəm. Mən heç yılda qalanda
Orada Philip var idi. Philip öyle şeylerden istifade ediyordu. Burada ne verirlerse acılıdır. Ben acı sevenim. Çok acı. Şeşen. Koşkab da böyle nazi bir şeydi. Ama neyse de. Kababın sesi. Beni yandırdım aslında. O yandırdı. Görürsen bu eski tarafından sonra yenisi geldi bilmiyorum. Yokmuş gibi davranmak istemiyorum. Geleceğiz arkayın arkayın şimdi gör. Party wine herhalde. Video çekeceğim diye. Dedim ki bak. 2 yıldı. Hakikaten de 2 yıl olduydu. Yani her gün değilim yok. Yani bazen. Size diyeyim ki bu 1000 numarası. Ya da hakikaten de 1000 numaralı değil. Kırmızı erkek abi. Çok teşekkür ederim. İçindisi geldi. Böyle bu en şeydi yani son zaman. Bakayla bulan ismini değmemişim kenardakiler. Buraya da bakabilirim. Görün bu nedir? Kıyar. Tamat suyu için bir şey değil mi? Ona salınmış hıyardı. Steak. Bilmediğim şey yemek istemem. Bildiğimi yiyorum bak. Hizmetleri çok geçenydi. Yani gelip oturan kimi salatları getirdiler bu yemekten evvel. Ben menüyü alıp her şeyi hazırladılar. Bunun bir güzel işi de oldu ki özün bir şeydir sen. Yani sana
Sen pişirmeyin, ona göre yapmadık. Şimdi vaktin etmiyor. Yani özün özüne pişirip yiyorsan. Bir de yani yemeğe göre gezişmek mi yok, bir şey yok. Yani yemeği gezişmek değil. Ben anladım, yemek çiğdi. Özün pişir, özün ye. Zaten haklı herhalde. Hayır, sen barbekü. Yani ben barbekü pişirebilirim. Sergüdaşlarımızı gösterebilirsiniz. Yani Los Angeles'tan biraz aralıdır. Ben bu tarafa gelmiştim işle bağlı. Ona göre de zarfımı doldurur. Bir de burada özün düşünmeyin. Daha yakışı tarafı bir de var ki eti görürsen. Yani pişirdiğin etin temizliğini görürsen. Herhangi bir problem varsa zaten ette yakışı yumuyorsa diyebilirsen yani bunları gösterebilirsen. Ki bu et temiz değil. Yani bu da yani bu geçen yanına yani yakışı taraflarından biridir böyle böyle. Kuşçular da şoktadır. Altı boşta et yemişim. Yemek istiyorum evvelce de diyebilirim ki közüm dolaşım böyle. Nasıl sanki? Sıra maksimumumuzda 5-10 oldu. Bu arada video çeker bir dostum zeng vurdu. O da ona dedim bunu Azerbaycan'da böyle bir restoran var dedi. Mangal üstü de yasam. Mesela böyle bir şey var dedi. Ama onlarda saska pişir bir insan onda. Yani başka bir şey pişirme olmuyor. Ve sonunda tükamı da doyuram. Doydum yani. Hakikaten doymuşam. Bunu öyle böyle yiyorum yani. Çöreksiz. Bayağı kral çörekle yiyordum aslında. Gelin ne kadar hesap geldi. Buradaki salatları hiçbirini tanımıram. Nerede? Hiçbir fikrim yoktu. Çünkü oradan tip koydular böyle. Mesela bir adı tutsun diye kameraya. Okey. 25.99. Belediyede bir dinner ice var, 25.99 hesaplanıp. Geri kalan 3 defa şey yemişim, yok ya 3 defa yok. Ya da 3 defa brisket yemişim, bir tane de beef chop ribs. Ben 3 tane, bir tane cumhurluk yemişim, tango yemişim, marinated sarlan yemişim, hamsının kabağına 0 koyulup. 25.99'du. Plus 2 dolar tax, 28 dolar. Hayatımda bu kadar et yememiştim. Çok havaydı. Yani müxtəlif etlerden yani daddım. Hamısı hala. Ya bəziləri hala değildi, bəziləri yaxşı değildi. Ama yine de yani şans verirler ki dəyişəsən. Okey. Hoşum geldi. Perfect. Yani hakikaten eğer Los Angeles'a gelip bu Irvine tarafa gelecekse yani Orange County diyorlar. Bu restorana gelmeyi mesela görürüm. Koreyalıların restoranıydı. Geçen restorandı. Havadı yani. Hizmet de geçendi. Ve etin limitsiz olması vaksız tutuldu. Mesela etin limitsiz olması İşçilərə təsir eləmir də, belə deyək, işçilər öz səmiyyətini qoruyurlar da, baxarlar ki, bəs şeydir, bu adam limitsiz yeyir bayaq, bən əmrim dursun, geçsin, elə bir şey yoxdur. Xidmət axıra qədər çox gözəl gedir, yəni, həqiqətən bunu çox sevdim və dəyər yəni, bu qiymətə 28 dollardır, bayaq qiymət dəsində, amma dəyər. Xidmətə görə və buradakı yeməyin marağı da başqadır və ümumiyyətlə dəyər yəni.
Gözü getirdim. Bunları yemek istemiyorum. Madem böyle şeylerle çoğlamak istemiyorum ama bilmek istiyordum nerede. Bu... Aa, bu bilmiyorum nerede ama sistem şu anda okşayan bir şey. Makaronun hayır, nasıl dışarı bir siyasi değil. Yani bakan, bilmiyorum nerede. Hiç istemedim. Birisi nerede? Bu da öyle. Yani hiçbir fikrim yoktu yani aslında. Ne olması barisinde bu balazak tıpta şeylerin hiçbir fikrim yoktu nerede. Evet. Gelsin göre hesap ne gösteriyor. $30 80 cent ödedim. Öyle hazır özünün şey, tip opsiyonu var idi. Yani tip çeşidi var idi. Böyle. Bu kadar. Sağ olun videonu izlediğiniz için. Özünüze yaxşı baxın. Herhalde.